Azerbaycan Radyosu'nun Kızıl Fondu. Halk yaradıcılığı. Bulaq. Axşamlarınız xeyir olsun hamınızın, bizim istəklilər. Axşamınız xeyir. Necəsiz? Keyf əhval, iş güc. Təki yaxşı olasınız, bir olasınız, min bir olasınız. Biz də yaxşıyıq. Sizlərə yaxşı adına, yaman kəsərinə diləkçiyik. Bu yollar uzunu çox yerdə axşamladıq. Yazın yaşılından, yayın bərəkətindən yükümüzü tutub, gəlib çıxdıq barlı bəhərli payıza. Elimizdə, obalarımızda neçə qapılar döydük. Ürək açıq, süfrəsi gen adamların süfrəsinə qismət olduq. Nurani babalarımızın, ağbirçək nənələrimizin əlindən gördük. Sözün dadın tamın bilən neçə ağsaqqalla, qarasaqqalla söz danışdıq, kəlmə kəsdik. Qonaq olduq, özümüzə qonaq tutduq, soraq verdik, soraq aldıq. Buyruqçular bizə əl elədi. Neçə ərənlərin çörəyin kəsib duzun datdıq. Abırlı hayalı baş örpəyillərimiz bizə xoş gəldin elədi. Çox vaxt şadlığın şənliyin üstünə çıxdıq. Yuxarı başda yer göstərdilər. Saz çalıban söz ayıtdılar. O başdanacan oyaq qalıban qulaq kəsildik. Sabahın gözü ovulmamış, it qurt seçilməzdən yenə yollara yoldaş olduq. Yenə yol elədik dağlara sarı. Yolda heybəmizi açdıq. Gördük ağbirçəklərimiz, analarımız, nənələrimiz heybəmizə nağıl sovqatı, bayatı payı qoyublar. Çox bulaqların suyundan içdik. Yamacda gözümüz qamaşdı. Hər güldən bir gül, hər bardan bir mübarlıq, hər ağaçdan bir yarpaq. Meşələrimizin, ormanlarımızın dərinindən, dinməzindən keçdik. Dağların enməzinə birəm-birəm ayaq qoyduq. Payızın bu sarı yelənli çağı dağdan arana sallanan ağlı qaralı bərəkətə rast olduq. Payız günü papağın hərriyib keçinəcən çox oyuqlara çatıban, çox qədiklər açdıq. Çox mənzillərə yetişdik. Elə oldu, aman evlərində gecələdik. İsti olanda bir əsim yer gəlib ovutdu. Payızın nəfəsi kar eləyəndə bir tutam gün hovumuza çatdı. Payızın günü başı alaca dağların döşündən köçün yığış eləyəndə budu gördük başı alaca dağların sinəsindən deyim bayatıdır qopub gəlir. Yorğunluq dizimizə inəndə tutduq bu bayatının əlindən. Qalxdıq, görükənlərə baxdıq. Payızın alına sarısına bələnən obalara baxdıq. Baxdıq, heç doymadıq. Gecə yuxularımıza payız yağışları yağdı. Bu yağışlardan sonra gün çıxdı, yel ovurdu. Sonra nənəm igidlər at oynatdılar. Ovuyub quş-quşladılar. Yorulanda payız banlı bir çadırda başlarını bir bulağın dizi üstə qoyub anı şirin yuxuya vardılar. Yuxularında gördülər budu 40 incə bel qızdı gəlir. Özü də başlarında el gözəli. El gözəli bulaq üstə yuyundu, darandı. Gedəndə el gözəli, el igidi üçün bir küz alması qoyub getdi. El igidi ayılıb almanı yedi. Gözlərinə işıq gəldi. Qollarına qüvvət axdı. El igidi başını dizi üstə qoyub yatdığı bulaqdan bir qurtum su içdi. Sinəsi çağladı. Sazla söz bu igidə vergi verildi. Biz də gəlib bu bulaqdan su içdik. Bilicilər söylədi ki, bu bulağın üstündə neçə çayların dili ağzında yanıb. Bu bulağın üstündən neçə sular axıb keçib. Neçə kərə sellər sular aşıb daşıb. Bu bulaq neçə kərə tapdaq olub. Neçə kərə yerlə tən olub. Günlər, aylar ötüb keçib. Fəsillər gəlib də gedib də bir hovurdan görüblər bulaq yenə bulaqdır.
doğmaca torpağın bağrından süzülüb çıxır. Elin elə çağıdır ki, bu çağda elde deyərlər evin qışlığı dəyirmanın donluğundandır. Qışlıqlar üyüdülər, odunlar xara vurular, payız dumanı ilə, çəni ilə bayır bucaqdan əl-ayağı yığışdırar. Bir də görərsən bürünmə kürklər asta-asta kənd-kəsəkdə yada düşər, çiyinlərə qonar, ustasının adı anılar, sanı sanılar. Mail baba gördü, payızın günü bir sicin boyundan çox qalxıb. Qayıtdı evə, qarısı 3-cü günüdür ki, xana uzatmışdı. Gördü xanıya oturub. Dedi, işin irəli ha qarı. Dedi, xoş gəldin. Ayağın yüngül olsun. Qışın deyir iş gücü payızdan başlayır. Payızın bu çağından xanalar başlayır. Kimin ipi sapı hazırdır, day dayanıb gözləyəsi deyil ki. Xana ağaçlar bastırılır, uzatmalar uzanır, kələflər yumaqlanır. Çeşnilər seçilib sonalanır. İməcilər yuxarı başa keçir. Tək-tək görürsən həvələrin səsi kəndi bu başdan o başacan çapır. Onu deyirdi yaxı. Mail baba büründü, kürkün attı çiyninə. Dedi, qarı, bir hovura gələsiyəm. Çıxım görüm kənd içində nə var, nə yox. Qarı qayıtdı ki, sənin bir hovurun axşamacan çəkməsə yaxşıdır. Çalış bir ayaq tez gəl. Xana dolub, 1-2 əldən sonra gərək düşürəsən. Mail babanın kürkü hələm-hələm kürklərdən döyüldü. Bürünmə kürk deyirlər ona. Bürünmə kürkü elə-belə çiynə atarlar, geyməzlər. Qolları uzun olur, dizdən aşağı. El arasında, dağlarda, tərəkəmədə həmişə adlı kürkçülər, kürk tikənlər olur. Belələrin barmaqla göstərərdilər. Asan başa gələn iş deyil axı. Kürkü qoyun dərisindən tikirlər. Ancaq hər qoyunun dərisi buna yaramır. Nahaq yerə deməyiblər ki, hər qohuma ərk olmaz, hər qoyundan kürk. Qoyun dərilərini aşılayırlar. Kürkü tikib qurtarandan sonra ona naxış vururlar. Kürkçünün qıyığı da, sapı da özgə cürədir. Dağ yerlərində ziriş deyilən kollar var. Meyvəsi gilə, özü də ziriş bol olan il qış bərk gələsidir. Bu ziriş kolu ki var, onu çıxardırlar kökündən, gətirib qaynadırlar kökəsin. Sonra o tərəfdən yığıb gözünə qatırlar. Bir-birinə calayıb eləyirlər boyaq. Sonra da sürtürlər kürkün avandına. Day bu rəng, bu boya ömür bağıdır, çıxmaq bilmir. El arasında çox bacarıqlı kürk tikənlər olub. Bir yaxşı kürkçü haqqında deyirlərmiş ki, filankəsin kürkünə bürün, yıxıl yat çillənin ortası bayırda. Elə bil yorğan döşəkdəsən. Kürk dəyərli olub. Kimi vaxtı bir kürkü bir yanı balalı inəyə dəyişiblər. Mail baba aldı bürünmə kürkü çiyninə, çıxdı şenliyin ortasına. Gördü qocaların çoxu buradadır elə. Salam verdi. Özündən ahılı da cahılı da yerindən qalxdı. Mail babaya yer göstərdilər. Dedilər, a Mail baba, dedi, bəli. Haçandır sözü burada baş eləyə bilmirik axı. Dedi, niyə? Dedilər, necə bilirsən a Mail baba? Sən gəl bizə hesabı kəs baş bilən ol.
Dedi, abala, baş bilən olmaq asandır bəyəm. Sözünüz nədir, deyin gəlsin. Dedilər, sözümüz elə bayaqkidir. Bu kənddə söz var ki, çanaqçılar, qundaqsazlar, nəccarlar olubdur. Bu düzdür. Mail baba qayıtdı ki, abala, siz qatdız qarışdırdınız. Siz savazlayan sənətlər ki var, hərəsi ayrı-ayrı, ala-ala şeylərdir. Çanaqçı ayrıdır, qundaqsaz ayrı. Nəccar da bu sənətlərin hərəsindən apayrı şeydir. İndi o sənətləri çıraqla gəzsən də bu yerlərdə tapanmazsan, qalmayır. İndi təknə tabaq zamanası deyil axı. Qayıtdılar yerbəyerdən ki, amaylı baba, sözü soyutdun axı deyəsən. Bu kənddə çanaqçılar olub-olmayıb. Olub abala, olub. O qoşa yalın gəzi var ha, çayın dirsəyində. Gördünüz? Bax, həndir yeri görürsünüz. Orada onların dəzgəsi vardı. Suyun qabağın çimlə kəsib yumurlamışdılar. Çanaqçıların dəzgəsi su ilə işləyirdi. Bir şirin adı vardı ustanın, dilimin ucundaydı. Nəysə, görərdin səhərin ala bulğurunda baba dərəsindən azman-azman dünyanı yorub yortan palıtlardı, öküzə qoşub gətirib. Nə vaxt işin qulayına yollandığı bəlli olmazdı. Biri o başdan ağaranda dursaydı deyərdilər. Aç, xeyir ola, nə əcəb səhər çağı səndən. Nuru vaxtı durmusan. Bax, indi yadıma düşdü. Nuruydu ustanın adı. Həmişə də meşədən ağacı payız çağı elə bu vaxtlar gətirərdi. Deyirdi, meşəyə gərək payız çağı qıyasan, özgə fəsildə qıysan günahdır. Yazın yaşılın qarğışı ötkəm olar. Mənəm usta idi bu nuru. Başa gəlməyən usta idi bu nuru. Sonra yığış elədi, köçüb getdi buralardan. Bir səhər o başdan durub gördülər, usta nuru şəlmət bağlayıb, yol istədi. Ay usta nuru, uğur olsun, hara üst tutduğundu belə? Qayıtdı ki, mənə nə var Bugün ala dağdıyam, sabah alaca dağda. Day bu tərəflərin təknə tabaq varıdır. Bəlkə İraq yerdə elə mənə mətəldilər. Gedim dağların o biri üzünə baş çəkib. İşdi də, bəlkə el-obanın xeyir şərinə hayan oldum. Bir də ki, bu yanların meşələrində azman ağaclar tükənib da. Onlardan təknə tabaq çanaq çıxmaz. Qoy böyüsünlər, nənəm nahır olsunlar sonra. Dedi, özün bilən yaxşıdır, ay usta Nuru. Məsləhət sənin də alxış elin. Neynək, uğur qənşərincə gəlsin. Qismətin olsa, bir də bu dağlara sarı lazım bilsən üç çevirginə. O gedən oldu usta Nuru. İndi çanaqçı Nurunun adı sanı qalıb. Bir də çayın həndirində yumurladığı çimlər. Onlar da bitişib torpağa gediblər. Usta Nurunun təknə tabağı adınandı. Xeyirli idi, bərəkətli idi əli. Usta Nurunun təknə tabağı təndir üstündən, ağac başından əksilməz, dibindən urvalıq tükənməz. Baba bunu deyibən, yenə gözünü aylandırıb baxdı dağlara sarı. Gördü gün əyilir. Payız dağların başına dumandan asta-asta örpək bağlamaqdadır. Qara saqqallardan biri döndü ki, işə baxsana, ata-babada gör günə nə sənətin dalıca gediblər ha. Çanaqçılıq da sənətdir. Təknə tabaq düzəltmək nə çətin işimiş, başına dönüm. Mahir baba bu kərəm gözün aylandırıb, sözü ağzından qaçırdan qara saqqala sarı baxdı. Dedi, bala, elə demə. Sənətin yaxşısı pisi yoxdur. Özü də usta Nurunun əlləri qızıldır. Söhbət peşənin yaxşı yamanından getmir. Nə sənətin yiyəsi olursan ol, ancaq parasından, yarımçığından yox, bütövündən, kamilindən ol, oğul. Qoy bir hovur nəfəsimi dərin, sözün qüvvəti olub keçənlərdən bir şey danışacaq. İndi
görək Mail baba bircə hor nəfəsin dərəndən sonra olub keçənlərdən nə söylədi, nələr dedi. Girdiman çayının qırağında bir kənd varmış. Bu kəndin də adı dörd bir tərəfdə bəlliymiş. Yerindən duran bir sənətin qulpundan yapışırmış. Yapışdı mı? Ta axıracan, da oyan buyan yoxdur. Nəsillicə beləymiş elə. Bir peşəni bir-birinə öyrədə bir də baxdın, oldu bir nəsil başdan ayağa miskər. Biri oldu dəmirçi, biri oldu zərgər. Beləcə gedirmiş. Bir nalbənd vardı, Əli adında. Öz işinin ustası. Əlinin də gözünün ağı qarası bircə oğlu vardı. Bircəsi idi deyə Əli bunu gözünün üstündə saxlayırdı. Vaxt olur, uşaq böyüyür, 15 yaşına çatır. Nalbənd Əli oğlunun qabağına yol qoyur ki, abala, indi daha böyümüsən maşallah, araya ərsiyə gəlmişsən. Özünə gün ağlayan vaxtındır. Sabahdan gəl mənlə gedək, heç nə lazım deyil. Elə əlimə cavab nalbəndliyi öyrən. Oğlan ocağın bu çiynindeydi, durub oturdu o birisində. Qayıtdı ki, əşi, sən nə danışırsan? Nalbəndlik nə sənətdir ki, mən onun darayacam düşün. Mən alim olasıyam. Nalbəndlik mənim harama yaraşır. Başıma sənət qəhətdir bəyə. Mən elə bir adam olacam ki, hamı məni barmaqla göstərsin. Nalbənd Əli nə illah eləyir, oğlun yola gətirə bilmir ki, bilmir. Axırda çarəsi kəsilir, deyir, kör nə istər, iki göz, biri əyri olsa da zərəri yoxdur. Madam ki, alim olmaq istəyirsən, özün bilən yaxşıdır, get oxu. Ola bilsən, nə var başına dönün. Bəli, səhərsi Nalbənd Əli varın yoxun satıb soğur, qoyur oğlunun cibinə. Deyir, bala, get, yolların pambıq olsun, ağlın dərya, sağ salamat qayıdıb gələsən. Səni bir fərri başlı adam görsəm, heç dərdim olmaz. Ah, neynim demərəm. Nəysə, Nalbənd Əlinin oğlu gedir oxumağa, uzaq bir şəhərə. Orada oxuyur, oxumur özü bilər, vaxt keçir, vədə tamam olur. Kəndə yovuqlaşanda görür bir əkinçi şumun qırağında bir daşın üstündə oturub nəfəsini dərir. Sahib zad eləmir əkinçini. Deyir, o hara, mən hara. Salamsız, kəlamsız özü keçmək istəyir. Əkinçi başını qaldırıb deyir, ay əleykuməssalam. Aqibətin xeyir olsun, min bərəkallah. Oğlan biraz özünü itirən kimi olur. Əkinçi qayıdır ki, belə görünür abala, uzaqdan gəlirsən. Acdığın zadın olar ha birdən, gəl əyləş sənlə çörək kəsin. Oğlan baxır süfrəyə ki, yavan arpa çörəyi. Gülür, deyir əşim, mən hara, sən hara? Bircə o çatmır ki, səndən bir süfrədə oturum. Özü də nə, arpa çörəyi. Dilimə qabar gətirər. Əkinçi qayıdır ki, abala, varın verən utanmaz. Olduğu budur, indi neyniyək? Deyir əşi, mərifətlə danış, sən əkinçi, mən alim. Hardan sənə tay oldu, mi? Deyir, bala, keç günahımla, söz gəlişi dedim. Ancaq indi ki dedin aliməm, səndən bir neçə söz soruşmaq istəyirəm. Oğlan yenə ar ayıb eləmədi. Dedi, dünyada mənim üçün çətin şey yoxdur, buyur görək. Abala, de görüm elm nədən başlayır, nədə qutarır. Sonra da alimsənsə, sənin xidmətçilərin hanı? Əşi, dəyişik salma, mən aliməm, şah deyiləm ki, yanımda xidmətçi gəzdirəm. Yaxşı, ondakı alimsən, hanı yanımda 3 nadan, 3 şeytan? Oğlan deyir, əşi, şeytan zad nədir? Ancaq nadanların birini burada tapdım elə. Qoca deyir, ustadına rəhmət, hörmətin də artıq olsun. Ay alim, ey, hanı özünlə 7 kitab gətirmisən? Deyir, kitabı neynirəm əşi? Alim olandan sonra da hələ bir özümlə kitab gəzdirəsi, hə? Deyir, yaxşı,
Bəs eləsə, hanı başının 20 dənə iyidi? Ay kişi, kimdən qorxum, hürküm var ki, başımda 20 dənə iyid gəzdirim. Bəs onda 40 alim necə? Oğlan deyir ki, belə avam yerdə bircəsi də bəs elər. Bəs onda 50 dəvən hanı? Deyir, mən sarvanzadam ki, ya, məndən dəvə xəbər alırsan? Bəs onda başı 70 bağlı yükün barın hanı? Mən heç bir yana köçüb eləmirəm ki, yanımda sən deyən qədər yükün barımda olsun. Əkinçi süfrəni yığışdırır, deyir, bala, səndən alim çıxmaz. Get, bu sualların cavabını tapsan, gələrsən. Oğlana bu söz-söhbət yaman kar edir. Əşi, əkinçinin, çölçünün biri mənim kimi adamın qabağına daş yumbaladı. Nə çarə var? Ölsəm də, qalsam da gərək bu sualların cavabını tapam. Düşür şəhərbə şəhər. O el sənin, bu el mənim. Gəlir çıxır bir şəhərə. Deyirlər burada Dəryağıl adında bir bilici varmış. Yerin altından da xəbəri varmış, üstündən də. Bilsə bu sualların cavabını o bilər. Sorağa araya gəlir çıxır bilicinin evinə. Görür bir uşaq qarğı ata minib çapır həyətdə. Soruşur, ay uşaq, Dəryağıl kimdir? Deyir, mən. Əvvəl inanmır. Sonra görür uşaq olmağına uşaqdır. Ancaq zarafat eləyənə oxşamır. Deyir, hal qəziyə belə. Uşaq qayıdır ki, görünür sən çox lovğalanmısan. İndi acısını çəkirsən. O ki qaldı suallara, onda qulağın məndə olsun. Elm səbirlə başlayır, ağılla qurtarır. Qoca deyən ömürdür. İnsan 3 yaşında nadan olur. 6-sında şeytan, 7-sində əlinə kitab alır. 20 yaşında mənəm igid, 40-ında ağıla kamala çatır. 50 yaşında dəvə kimi dözümlü, hər ağırlığa dözər. 70-ində yükün tutub dünyadan köçür. Özü də əkinçi özgə deyil. Sənin dost doğmaca atandır. Qayıt əlindən öp, ayaqlarına düş. Nə qədər gec deyil, özünə bir sənət qazan. Bir işin qulpundan yapış. Elin obanın xeyir şərinə yarasan yaxşıdır. Oğlan qayıdır, kör peşman doğmaca yurduna sarı. Atasını axtarıb tapır, əlindən öpür, ayaqlarına düşür. Yanında yalvar yoğuncu olur. Bilici söyləyən kimi eləyir. Bir sənətin dalıca gedir. Çox keçmir ki, səsi sorağı uzaqlardan gəlir. Məsələ sənətin böyüklüyündə, kiçikliyində, yaxşısında, yamanında deyil. Sənətə bağlanmağındadır, kamillikdədir. El bayatı söyləmiş. Görən nə söyləmiş? Toy elə gəlim toya, qurbanam belə boya. Bugün gördüyüm yarı bir də görəmmi ola? Mən aşıq qəlbi para, ay doğdu qəlbi para. Dildəcə dost olanın, ürəyin, qəlbin ara. Əziziyəm demə gəl, söhbətə gəl, demə gəl. Halımı bilən gəlsin, bilməyənə demə gəl. Oba köçər çaxnaqdan, su yorulmaz axmaqdan. Gözdə qara qalmadı yollarına baxmaqdan. Əzzinəm alma gəl, sözüm yerə salma gəl. Mərdigiddən zəhər al, namərddən bal alma gəl. El gəlir oylaq üstə, bəzən gəl bulaq üstə. Sənə bircə sözüm var, gəl deyim bulaq üstə. Şirvanın küçələri, bam verdi beçələri. Öz yarımı çağırdım, hay verdi neçələri. Yaylığım həşdi hüşdü, bir ucu yerə düşdü. Heyf mənim yaylığım, qədir bilməzə düşdü. Əzizim bu dağdandı, dərdin eldən dağdandı. Ay ovçu bir əl saxla, o ov ki bu dağdandı. Əzizim bağda yara, zülfünü bağda dara.
Bağbanın könlü olsa nə gəlib bağdan ara? Qaşıq aşdan gileyli, kebab şişdən gileyli. Ovçu ovdan, ov dağdan, dağlar qışdan gileyli. Əzizinəm nə qaldı, nə qovğadır, nə qaldı. Yaxşı, sənə min rəhmət, yaman, sənə nə qaldı? Beləcə istəkli dinləyicilər, bu yerdə vaxtımız gəlib yetirdi özü. İlin 100 belə vaxtına çıxasız. Bolluğun, bar-bərəkətin, ruzunun ayağı evinizdən, eşiyinizdən, elinizdən, obanızdan əskilməsin. Həmişə şadlıqlarda, şənliklərdə keyfiniz kök, damağınız şad, işiniz avand olsun. Azerbaycan Radyosu'nun Kızıl Fondu.